Yasamal rayon məhkəməsi dünən keçirdikləri etiraz aksiyası zamanı saxlanılan AXCP üzvləri ilə bağlı qərar verib. Qərara əsasən Nicat Abdullahzadə 200 manat cərimə edilərək azad olunub. Ramin Əhmədova 15 sutka, Bəşir Tanrıverdiyevə 10 sutka inzibati həbs cəzası verilib. Xatırladaq ki, dünən AXCP üzvləri Nicat Abdullahzadə, Bəşir Tanrıverdiyev, Ramin Əhmədov və Ruslan Qurbanlı etiraz aksiyası keçiriblər. Bu aksiya ilə onlar hakimiyyətin həbs etdiyi cəbhəçilərin ailə üzvləri ilə görüşə imkan verilməməsinə etiraz ediblər. Etiraz edən cəbhəçilərdən biri Ruslan Qurbanlı dünən azadlığa buraxılıb. Düşür.